Salam əziz Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov bu günləri bir vacib məsələyə toxunmaq istəyirəm. Buradan üzümü tuturam Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə. İlham Əliyev, mən gəldim ki, 2-ci Qarabağ döyüşlərindən qabaq sizin reytinginiz Azərbaycanda yox dərəcəsində idi. 2-ci Qarabağ döyüşlərində sağ olsun bizim orada vuruşan qardaşlarımız, balalarımız, Allah şəfalarını versin yaralılarımıza və əsası Qarabağın erməni şərəfsizlərindən geri almasına görə o torpaqda şəhid olan balalarımıza Allah qəni-qəni rəhmət eləsin. Onların sayəsində, onlar döyüşdülər bu soyuqda, bu yağışlı qarlı gündə Qarabağ aldılar. Sizin reytinginiz yox dərəcəsindən 80%-ə qalxdı. Bu həqiqətdir. Bunun nə mən, nə siz, bunu nə o bu, bunu bir göydəki Allah, bir də şəhid balalarımız, vuruşanlarımız, yaralarımızın sayəsində oldu. Bu danılmazdır, bu həqiqətdir. Mənim sözüm başqa şeydir. İlham Əliyev, mən sizi lap yaxından tanıyıram. Düzdür, salam əleyküm olmasa da sizi gözəl tanıyıram. Obşit çox yaxın dostlarımız olub. Mən sizin Şedr olmağınızı buradan yox, elə Moskvadan bilirəm. Qabağdan 31 dekabr gəlir. Dünya Azərbaycanların həmrəliyi günü. Bir dənə Şedrə hərəkət elə. Bugünkü gün Azərbaycan həbsxanalarında siyasi motivlə tutulanlar, bugünkü gün Azərbaycan həbsxanalarında ciblərinə silah, ciblərinə narkotik və yalandan şərlənləri əf elə və ən əsası baş götürüb Azərbaycandan köhnə 15 post-sovet respublikalara, Ukraynası, Moldaviyası, Belarusiyası, mən nə bilim, Rusiyası və baş götürüb Avropada, Aziyada, Amerikada, dünyanın hər bir yerində yaşayan Azərbaycanların hamısını əf etkilən. Onda deyərdim ki, sizin 80% bu 2-ci Qarabağ savaşından sonra yığdığınız reyting doğrudan da 110% qalxar. Bəlkə də indi burada baxanlar deyəcəklər ki, Maksud Mahmudov yaltaqlanır. Nə yaltaqlanacam? Dəvəsi ölmüş ərəbəm. Bir il 4 ayda evimdən eşiyimdən çıxmışam. Amma mən təkəm. Ürəyim Azərbaycanla döyünür. Ürəyim torpağımla döyünür. Ürəyim doğulduğum Yasamar rayonu Sovetski ilə döyünür. Məni kimi Azərbaycandan haqsızlığı görüb, başını götürüb çıxan, bəlkə deyərdim, milyonlarla bizim Azərbaycanlarımız, qardaşlarımız, əmlərimiz, dayılarımız, anabazılarımız var ki, haqsızlığa dözməyib, məmur özbaşınalığına dözməyib, çox belə günah işləri görüb, dözməyib, başını götürüb gedənlər var. İlham Əliyev, 31-i əgər siz bir Azərbaycanın prezidenti kimi, necə görünür də indi hamı İlhamla irəli deyir. Vax var idi, mən tək çıxıb İlhamla irəli deyirdim, məni söyürdülər. Yəni, bu şahlıq quşudur. Gəlib qondu sizin çiğinirsə. Bunu Allah dağla bir də bizim o vuruşan qardaşlarımız, şəhidlərimizin sayəsində. Doğrudan da əf elə yenə. Qoy bu ürəyi Azərbaycanla döyünən əsl olanlar öz evlərinin eşiklərinin başına yığışsınlar. Çünki qabaqda, bəli, sağ olsun bizim Azərbaycan ordumuz, sağ olsun bu gün döyüşdə olan balalarımız, şəhidlərimizə bir daha Allah qəni-qəni rəhmət eləsin. Bugünkü gün ağır döyüş, əsas udmağımız, bəli, qələbədir. İndi 8-7 mi rayonlarımızı, şəhərlərimizi aldıq. İnşallah hamısını alarıq. Allah Rusun evini yıxsın ki, qabağımızı kəsti. Biz, Azərbaycan xalqı, sübut elədik ki, erməninin 5 ilindən mi, 4 ilindən mi aldığı Rusdan bir yerdə şəhərlərimizi biz 44 günə
Bizə heç kim kömək olmadı. Sağ olsun türklər, moralni padeşik oldular. Pakistanlılar sağ olsun, Ukraynalılar sağ olsun, kim ki İsraillər sağ olsun, kim ki bizə moralni padeşik oldu sağ olsunlar. Biz 44 günə əgər bunu aldıqsa, 88 günə yenə deyirəm Allah Rusun evini yıxsın. Biz Ermənistan alardıq qabağımızı bağlamasaydı. Mən sizi də başa düşürəm. Amma 31-i siz çıxıb jest eləyib. Lap sizi söyənlər də, lap sizi təhqir eləyənlər də neyini edirlər? Güçləri söhüşə çatırdı da. Biri mən söymüşəm sizi. Haqsızlıq olub. Dəfələrlə müraciət eləmişəm. Mən 2 milyonlarla adam var. Haqsızlıq olub. Baxılmayıb. Necə deyirdiniz, ərizələr mənə çatmır. Ərizələr şikayətlər isə çatmayıb. Baş götürüb qaçıb gedib Avropadan mı 15 sovet, post-sovet dövlətlərindən mi? Gücü nəyə çatıb bu adam? Gülləsi yox, güllə açsın. Davası yox, dava eləsin. Gücü söyüşlə, öz ürəyindəki hirsini söyüşlə çıxardı. Sən də bilən, jest eləyən oğlansan, mən sənə deyirəm, Moskvadan tanıyıram. Jest elə, dacisi söyənləri də, hamısını əf elə, qoy çıxıb gəlsinlər evlərinə, eşiklərinə. Deyir, bir barmaq heç nədir, iki barmaq da heç nədir. Beş barmağı yumurlanda yumruqdur. Vallahi, biz yumruq olub öz torpağımızda qalsaq, bizim qabağımızda nəinki Yerevana, heç hansı dövlət yana bilməz. Yeganə biz millətik ki, yeganə biz xalqıq ki, Azərbaycan milləti də, onda olan məhdi, onda olan qürur, onda olan davakarlıq heç kimdə yoxdur. Gəl İlham Əliyev, Şedri hərəkətindən geri qalma. Sağ olun, izləyicilər.